Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Avrovizyo 2010 təmsilçimiz Safura Əlizadə evlatları ilə yeni fotolarını yayımlayıb. Ola yazır ki, o sözü gedən görüntüləri Instagram hesabında izleyiciləri ilə bölüşüb. Qeyd edək ki, illərdir Türkiyədə yaşayan sənətçi, keçmiş energetika naziri mərhum Natiq Əliyevin oğlu Fərhad Əliyev ilə ailəlidir. Onun bu evlilikdən 2 oğlu və 1 qızı var.